Çox əla bir toydur. Tunar balamızın toyu əla keçir. Hətta Tunar balamızın toyuna hamımızın tanıdığı, doğrudan da nəinki Azərbaycanımızda, Türk dünyasında tanınan Tunar Rəhmanoğlu bura dəvət alıb, bir dost kimi gəlib və bu anda sizin alqışlarınızdan sözü mən Tunar dostumuza verirəm. Tunar, xoş gəlib, səfalar gətirmişsən qardaşım. Eşq olsun, xoş gördük. Tunar balanı ürəkdən təbrik edirəm. Uzun ömür can sağlığı arzulayıram. İnşallah böyük toyuna da yığışaq belə hamımız bir yerdə. Gələ iştirak eləyək. Can değil
ben istedim ni fetva bilmedim aşigem meşugayem seni ben istedim ni fetva bilmedim Ben azap eyler Kumar gözleriyle ben